Salam dəyərli müəllimlər və abituriyentlər, hər vaxtınız xeyirli olsun. Bir neçə gün öncə paylaşdığımız sınağın izahına baxırıq. Birinci sualdan başlayırıq. Birinci sualda nə deyilir? Birinci sualda deyilir ki, proqramın icrası nəticəsində A 8 qiymətini, B isə 6 qiymətini alıb. Ən son nəticədə. N üçün minimum və maksimum qiymətləri tapın və onları cəmləyin. Biz fikir versək görərik ki, n-ə bir ədəd daxil edirik, tam ədəd daxil edirik. A və B sıfırdır. Şərt var, nə qədər ki n böyükdür sıfırdandır. K bərabərdir n-in 7-yə bölünməsindən alınan qalıq və sonra burada K-nı yoxlayır. Əgər K tək ədəddirsə, A-nın üzərinə K-nı gəlir, deməli A buradan hesablanır. B də bərabərdir, B üstəgəl 2 olur. N-i də 7-yə bölür, tam hissəni götürür. İndi biz burada diqqət etməyimiz gerəkən bir xüsus var ki, burada söhbət cəmləmədə K-nın iştirak etməsidir. B-nin isə yalnızca dövrdən dövrə qiymət artırmasıdır. B-nin qiymətinin 6 olması bu dövrün 3 dəfə işləməsinə işarət edir. Bu dövr 3 dəfə işləyir. Və söhbət 7-lik say sisteminin rəqəmlərindən gedir. Çünki ədədi 7-yə bölür, qalığını götürür və ədədi 7-yə bölür, tam hissəni götürür. Və burada diqqət etsək, görərik ki, ədədin tək rəqəmlərini cəmləyərək 8 qiymətini alıb ən sonunda. 7-lik say sisteminin tək rəqəmləri hansılardır? 1-dir, 3-dür və 5-dir. 3 rəqəmli ədəd olaraq biz bunları yazsaq, 3, 5, 1. Bunların cəmi bizə 8-i nə zaman verir? Yalnız 3 və 5-də. 3 və 5-də 8 cəmini ala bilirik. Yəni 3-ü bir yerdə iştirak edəndə və yaxud da ikisi birindən, digəri tək olanda belə 8 qiymətini ala bilmirik, fikir versək. Ona görə 5 və 3-ü belə deyək ki, istifadə edərək ən böyük ədəd neçə yaza bilərik bura? 6, 5, 3 yaza bilərik. Yalnızca 3 və 5-dən istifadə edərək ən kiçik nə yaza bilərik? Ən kiçik yaza bilərik 2, 3, 5 yaza bilərik. Mənə sual yazırsınız ki, 1, 3, 5 niyə olmasın? 1, 3, 5. 1, 3, 5 olsa əgər, bir də cəmlənir, cavab 9 olur. Yəni cəmlənmə zamanı 9 olur. İndi biz bunu cəmləsək, təbii ki, bu 7-lik say sistemindədir burada söhbət. 3 və 5-in cəmi bizə nə verir? 8. 8-dən 7 çıxanda 1 yazırıq, 1 yadda. 5, 3, 8, 1 də yadda 9. 2 yazırıq, 1 yadda. 6, 2, 8, 1 də yadda 9. 2 yazırıq, 1 də yadda. Bu 7-lik say sistemində. İndi biz bunu nə etməliyik? Keçirməliyik 10-luq say sisteminə. 1, 2, 2, 1. 7-likdə 0, 1, 2, 3. 1 vurulsun 7-nin kubu. Üstə gəlsin 2 vurulsun 7-nin kvadratı. Üstə gəlsin 2 vurulsun 7 üstü 1. Üstə gəlsin 1 vurulsun 7 üstü 0. 7-nin kubu bizə 343 verir. 2 vur 7 üstü 2 bizə 98-i verir. Bu da 14-ü verir və sonda 1 nəticəsini verir. 343, 98, bu da 15. Bizə nəticə olaraq 456-nı verir. B variantı bizim doğru cavabımız olmuş olur burada. İkinci sualın izahına başlayaq. Deyir ki, ikinci sualda Python dilində yazılmış proqram nəticəsini müəyyən edin. Uşaqlar, bu arada bu suallar DİM-in çərçivə sənədinə uyğundur və demək olar ki, qəbullara düşmüş sualların analoqlarıdır. Özüm hazırlamışam. Bacardığım qədər sırf qəbul səviyyəli etməyə çalışmışam. Yəni nəticələriniz ürək açan nəticələr də var, zəif nəticələr də var. Məsələn, yaxşı nəticələr də var. 30, 31-dən 32 olan nəticələr belə var. Amma bu orta statistikanı götürsək 20-dən yuxarı yazanların hamısını yaxşı kimi dəyərləndirmək olar 11-ci siniflərə. 10-cu siniflərə biraz aşağı düşmək olar, yəni nəticəni. Nisbətən digər 20-dən biraz aşağı eləmək olar. İndi başlayaq. Neçənci sualdan başlayaq? İkinci sualdan davam edək. Demək, ikinci sualda nə deyir bizə? Yəni, ümumi nəticəni bizdən istəyir. Ümumi nəticə nədir? Deyək, qələmi yenidən aktiv edək. Aha. A bərabərdir 5-ə. Deyir, if əgər A 5-ə bərabərdirsə, bəli, A 5-ə bərabərdir. Deməli, bu nəticə truedur. Truedursa, B bərabərdir 15-ə. C bərabər STR A. Baxın, STR A nədir? Dırnaqda 5. Düzdürmü? Üstə gəlinsin, baxın, dırnaqda çıxma işarəsi. Yəni, çıxma işarəsinin üzərinə gəlir. Yəni, 5 çıxılsın. Biz bilirik ki, STR-lər cəmlənən zaman nə olur? Onlar bir-birinə yapışır. STR B. STR B də bunun yanında
5 çıxılsın 15 çap olunacaq belə. Daha doğrusu printdən sonra. Print C olanda bu çap olunacaq belə. Sonra B bərabər A vurulsun 3. A-nın qiyməti neçə idi? A-nın qiyməti 3 idi. Düzdürmü? A-nın qiyməti 5 idi daha doğrusu. 3 dedim, üzrlü sayın. A-nın qiyməti 5 idi. 5-i 3-ə vuranda olur 15. B-nin qiyməti oldu 15. Sonra gəldi B bərabərdir 50 oldu. Yəni bu nəticə yenidən burada ləğv oldu. B-nin qiyməti 50 oldu. Setir A. Yenə də dırnaqda 5. Çıxılsın setir B. Çıxılsın nə? B-nin qiyməti nə idi? Son qiyməti 50. Bu da bunun altından çap olunacaq. Bildiyimiz kimi printdə susma halına görə slash'im var. Deməli 5 çıxılsın 15 və 5 çıxılsın 50. A variantı bizim doğru cavabımız olmuş olur. Üçüncü sualımızda nə deyir? Üçüncü sualımızda isə deyir ki, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Deməli, Python dilində yazılmış proqramda bizə nə deyir bəs? Deməli, burada bir funksiya var. Daha sonra bir B siyahısı var. For i in range 0-dan len b-yə qədər. Və deyir ki, bi bərabərdir fbi-yə. Yəni 0, 1, 2, 3, 4, 5, 6 indeksdir. İndekslərin hamısına bir-bir müraciət edir. Və deyir, əgər bi yenidən fbi-yə bərabərdirsə, yox, bərabərdirsə demir hətta. Bi bərabərdir fbi-yə. Yəni bütün nələr dəyişir? Bütün nəticələr dəyişir. Amma hansı nəticələr? Bax, diqqət etməliyik. Hansı nəticələr? Məsələn, B0 bərabər FB0-a. B0-ı bura göndərsə, B0 11-dir. T bərabərdir 0, for j in range 1-dən x plus 1-ə qədər. Yəni 1-dən 12-yə qədər. Ədədin özünə qədər də belə deyək. Ədədin özünə qədər götürür və deyir ki, əgər if x j-yə bölünürsə, j də bu qiymətlərdir, 0 qalırsa, yəni tam bölünürsə, t-ni bir vahid artır. Yəni, bax, bu nə deyir? Bura göndərilən ədədin bölənlərini sayır. Yəni, məsələn, 11-dirsə, 11-i birinci 1-ə bölür, t-ni bir vahid artır, 11 1-ə tam bölünür. 11 2-yə bölünmür, 3-ə bölünmür, 4-ə bölünmür, 11 bir də özünə bölünür. T2 olur. T2 olur. Əgər T2-dirsə, deməli, bu ədəd nədir? Sadə ədəd. Sadə. Və deyir, if əgər T2-dirsə, yəni ədəd sadədirsə, return x ədədin özünü qaytar. Əks halda, yəni ədəd mürəkkəbdirsə, ədəddən 2 çıx ora qaytar. Yəni B0 ilə 11 özü olacaq. Çünki təkdir. 16 cütdürmü? Baxın, burada yoxlayır. 1-dən 16-ya qədər 1 bölünür, 2 bölünür 16-ya, 4 bölünür, 8 bölünür, sonra 16 özü bölünür. T-nin qiyməti nə olur? 1, 2, 3, 4, 5. T5 olur. T2-yə bərabərdir? Yox. T2-yə bərabər deyil. Else halına gedir. X çıxılsın 2. Return ilə x çıxılsın 2-ni. X-in qiyməti də neçə idi? 16. 16-dan 2 çıxanda 14. 21 cütdürmü? Bəli, mürəkkəbdirmi? Bəli, mürəkkəbdir. Mürəkkəb olduğuna görə 19 olur. 23 mürəkkəbdir, sadə. Sadə. 23 özü qalır. 24 mürəkkəbdirmi? Bəli, 22 olur. 29 mürəkkəbdirmi? Xeyr, sadədir. 29 özü qalır. 30 mürəkkəbdirmi? Bəli, mürəkkəbdir. 28 qalır. Yəqin ki, anlaşılan oldu. Burada da doğru cavab Y variantında sizin üçün verilib. Nə deyir burada? Proqramın nəticəsi neçə olacaq deyir 4-cü sualda. Deməli, M-ə verib 45, S-ə verib 0. Deyir ki, 45 5-ə böləndə qalıq 0-dırmı? Bəli, 45 5-ə tam bölünür, turu. Turudsa S bərabər olur 2-yə. S bərabər olur. Baxın, bunun istiqamətindəki bu else artıq getdi, işləmir. Şimdi if M 6-ya bölündə qalıq üstümü, 45-ə 6-ya bölündə qalıq üstümü 42 eləyir, tam hissə, 3 də qalıq, bəli, bu da turu. S olur neçə? S olur, S üstəgəl 4 eləyir 6. Və bu if doğru olduğu üçün nə bu elifə getmir, nə bu elifə daxil olur, nə də bu elsə daxil olmur. Düzdürmü? Bax, gəlirik bura, 45 9-a bölünəndə qalıq 0-dırmı? Deyirik turu, S-in üzərinə 13, 6-ın üstünə 7 yanında 13 eləyir. S-in qiyməti oldu 13. Bu if də doğru deyə nə bu elifə, nə elsə getmir. S-in qiyməti 13. Ən sonda isə M, S bərabərdir, S plus M. S-in qiyməti neçədir? 13. M-in qiyməti neçədir? 45.
Bunların cəmi bizə nə verir? 58. Doğru cavabımız burada C variantı olubdur. 5-ci suala baxırıq. Python dilində yazılmış proqramın nəticəsini tapın. İndi biz burada informatika sözünü görürük. Burada deyir ki, 8-dən sonranı götür. Bax, biz bunu indeksləsək, yaxınlaşdıraq. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10. İndi deyir ki, 8-dən sonranı götür. 8-dən sonra nədir? İK, düzdürmü? 8-dən sonra İK-dırsa və burada deyir ki, nəyi axtar? İK sözünün içərisində, i-nin, ilk qarşımıza çıxan i-nin indeksini, demək 0, 1, 2. Bu olur 0, k bərabər olur 0. Biz k-nı da nəyə 0, nəyə vursaq elə 0 nəticəsini alırıq. Burada da d-nin nəticəsi 0 olacaq. Bunu bəzən nədən qarışdırırsınız? Deyirsiniz ki, bu da 8-in özünə düşür. Yox, bu 8-in özündə olmasını axtarmaq istəyərdisə, belə yazardı. A.find, baxın bu formada yazar. A.find dırnaqda i 8, belə, yəni 8-dən sonra harda rast gəlinir? 8-in özünü götürərdi. Bu isə artıq başqa bir kəsik götürür. Yəni İK-nı götürür və onun üzərində bunu icra edir. D variantı doğru cavabımızdır. 5-ci sualın izahına baxırıq. 5-ci sualda nə deyir bizə? Deyir ki, Python dilində yazılmış proqramın nəticəsini tapın. Bax, fikir versək, for in range len n çıxılsın 1-ə qədər. Len n çıxılsın 1-ə qədər deyəndə, baxın, ümumiyyətlə nəzərdə tutun ki, son rəqəmi, yəni leni tapın, len n çıxılsın 1-dirsə, burada belə bir şey var da, bax, fikir versəniz, indeksə müraciət etmir burada. İndeksə müraciət edəndə isə sonuncudan başqa bütün hamısına müraciət edir. Yəni indeksdən müraciət edir, məsələn, B-i-yə, K-i-yə müraciət edəndə, belə deyək ki, və yaxud da N-i-yə müraciət edəndə, len çıxılsın 1 o demək ki, yəni sonuncudan başqa hamısına müraciət edəsin. Bu da isə biraz vəziyyət fərqlidir. Biz indeksləsək 0, 1, 2, 3, 4, 5, 6. İndi biz burada belə deyək də, len çıxılsın 1. Leni bunun 7-dir, deməli 6-ya qədər, 0-dan 5-ə qədər yoxlayır. Deməli 0-dan 5-ə qədər i nə qədər ki 5-dən kiçikdir deyir hər dəfə. Nə qədər ki i 5-dən kiçik olduğu zaman şərt verir. Baxın, i-nin qiymətləri nə zaman 5-dən kiçik olur? 0-dan 4-ə qədər. O zaman s-in üzərinə n i plus 1-i gəl. Yəni s-in üzərinə birinci nəyə gəl? n1-i. 1-i gəl. Sonra i-nin 1 qiymətində bu 13-ü gəl. Yəni 1 üstə gəl 1 n2-ni gəl demək istəyir də burada. Sonra növbət dəfə 16-nı gəl. Növbət dəfə də 3-ü gəl. Və bununla da iş bitsin. 14, deməli 1, 14, 30, amma bu 25-in özündə gəlirmi bunun üzərinə? Diqqət eləyək. 1-in üstünə nə gəlir? 13 gəlir, 14. 30, 33, baxın 5 qiymətində qəbul eləməsə də 4-də axı 5-i gəlir. Çünki i 4 kiçikdirmi 5-dən? Deyirik hə. O zaman s-in üzərinə n5-i gəlir. Yəni 5-ci qiymətində gəlir. Bu neçə eləyir bizdə? 58 elədir. 58 ümumi cəmimiz eləyir. 58 A variantı. Deməli 7-ci sualda uşaqlar nə deyir? Deyir ki, Python dilində yazılmış proqramın nəticəsində ekrana 12 qiyməti çap olunması üçün h dəyişəninə daxil ediləcək qiyməti təyin edin. Nəticə 12 olsun. T bərabərdir 1, T bərabərdir 1, fikir versiniz. T nə qədər ki 4-dən kiçikdir, bərabər. T-nin hansı qiymətləridir? T-ni də 1-1 artırır. Deməli 1, 2, 3, 4. Deməli T-nin cüt qiymətində h-dan 3 çıxır, tək qiymətində üstünə 5 gəlir. Deməli belə də bir h var. Bu h-dan 2 dənə tək, 2 dənə cüt varmı burada? 2 dəfə 3 çıxır, 2 dəfə də üzərinə 5 gəlir. Və nəticə 12 olur. Yəni bir dənə diqqət eləsək, görərik ki, t-ni 2-yə böləndə qalıq 0-da hansı qiymətlərdə olur bu? 2 və 4 qiymətində olur. Deməli 2 dəfə 3 çıxıb h-dan, 2 dəfə də üzərinə 5 gəlib. Deməli h çıxılsın 6 üstə gəlsin 10 bərabərdir 12.
H üstə gəlsin 4 bərabərdir 12. H bərabərdir 8. Deməli, H-ın ilkin qiyməti nə olub? 8 olmuş olub. 8-ci sual. 8-ci sualda deyir ki, Python dilində yazılmış proqramın nəticəsi necə olacaq? Deməli, burada baxın, bizə lazımdır nə? Bizə lazımdır. Yaxınlaşdıraq bunu biraz. Aha. Deyir, K bərabər G3F21. Print K. G funksiyasına 3F21'i. Bunlar faktiki parametrlərdir, amma faktiki parametrin biri F funksiyasından gəlir. F21'dən. F21'i aparıb yerinə yazsaq, if əgər x, yəni 2-ni 2-yə böləndə qalıq 0'dır mı? Deyirik, bəli. Y nəyə bərabər olur? Y üstəgəl x-ə. Yəni 3-ə. Y-in qiyməti 3-dür. İndi else işləmir burada. Return x vurulsun y. X y-ə vuranda y-in qiyməti 3-dür. 2-yə vuranda 6 eləyir. 6. Deməli, burada G 3 və 3 altını axtarırıq biz. G 3 altını. G 3 altını gətirib burada yerinə yazsaq faktiki parametrə. Return FAB üstəgəl FBA. FAB. F3 altını biz gətirib burada axtarırıq. Gəlin yazaq. F deməli 3, 6. 3-ü 2-yə böləndə qalıq 0'dır mı? Yox. 3-ü 2-yə böləndə qalıq 1. Else gedib. Y bərabər nəyə? Y çıxılsın x-ə. Yəni 6 çıxılsın 3-ə. Bu bizə nə verir? 3 qiymətini verir. Y-in qiyməti də 3 olur. Deməli, return nədir bu? X vur y. X, y 3'ə vuranda eləyir 9. Deməli, bu nəticə bizə nə qaytarır? 9 nəticəsini qaytarır. FAB-dən bizə 9 verir. FBA-nı axtarırıq. FBA B-nin qiyməti deməli 6'dır. 6 və 3 axtarırıq. Gətirib bura 6 və 3'ü yazırıq. 6 və 3 axtarırıq. İndi x-i 6-nı 2-yə böləndə qalığımız 0'dır mı? Deyirik, bəli. Bu zaman y nəyə bərabər olur? Y üstə gəlsin x-ə. Yəni y üstə gəlsin x-də bizə 9'u verir. 9. Və x, y-də nəticədə x, y. X-in qiyməti 6, y-in qiyməti 9. 9 dəfə 6'nın 54. 54. Bu da bizə 54 qiymətini verir. Və nəticə olaraq uşaqlar 9 və 54 cəmi bizə nə verir? 63. Baxın, bu da maraqlı bir sual idi. 63 bizim Y variantımız doğru cavabdır. Python dilində yazılmış proqramın nəticəsi necə olacaq deyir bu sualda da. Gəlin həllə başlayaq. Baxın, birinci dövrdə 12345 fərqlidirmi sıfırdan? Bəli, fərqlidir. M bərabər nəyə? M vurulsun 100'ə 0 üstə gəlinsin N'in 1000'ə bölünməsindən alınan qalıq. N neçədir? 12345'in 1000'ə bölünməsindən alınan qalıq 345 edir. M'in qiyməti oldu 345. M bərabər nəyə? 1000'ə bölünəndə alınan tam hissə, yəni 12. Və sonra ikinci dövrdə 12 fərqlidirmi sıfırdan? Deyirik, bəli. M bərabərdir. M-i vur 100'ə. M neçədir? 345'i vur 100'ə 34500. Üstə gəlsin N'in 1000'ə bölünməsindən alınan 12'ni 1000'ə bölündə qalıq neçə eləyir? 12 özü. Bu da 34512 eləyir bu cəm. N də bərabər olur neçəyə? 0'a. Çünki 12'ni 1000'ə böləndə tam hissə 0 eləyir. Və üçüncü dəfə şərt yoxlananda 0 fərqlidirmi sıfırdan? Deyirik ki, yox. 0 sıfırdan fərqli deyil. Nəticəmiz də 34512 olmuş olur. 10-cu sual, uşaqların sevdiyi sual deyil. Klaviaturadan gedib. Burada Y hərfi artıq gedib. Dərslərini yaxşı oxumayan şagirdləri Məhəmməd müəllim iyun ayında Ucara gəzməyə apardı. Daxil edilmişdir, nəticəni tapın. Baxın, burada kulminasiya nöqtəsi haradır? Nəyə diqqət etməliyik? Bu kimi suallarda. Baxın, A, B, C hasildir. Bax, bura fikir versədik, tekstin daxilində sıfırı axtar, len tekstdən sonra, sıfır deyirəm, O hərfini axtar, O hərfini axtar. Bax, məsəl üçün, deyək ki, salam sözünü yazıram. Salam sözünü. Deyirəm ki, bu A dəyişənindədir. A.count A-nı axtar, len A-dan sonra. Bax, fikir verin. Lena nədir? 1, 2, 3, 4, 5.
Yəni 5-ci indeksdən sonra deyirəm axtar. Biz 0, 1, 2, 3, 4. Bunun ən böyük indeksi nədir? 4. Düzdürmü? Bunun 5-ci indeksi var mı? Yox. Siz 5-ci indeksdən sonra buna hansı hərfi verirsiniz, verin, nəticəsi 0 olacaq. Nəticə nə olacaq? 0. Hasildə də 0 varsa, ümumi hasil nə olur? 0 olur. B variantı qutardı getdi. Yəni bir də burada tekstin içində deyləri saymaq, yaxşı sözünün rast gəlindiyi indeksi götürmək, bunlar əlavə işlərdir. Bu kimi suallarda çox diqqətli yanaşın. Başlayaq 11-ci sualdan. 11-ci sualda nə deyir? Gəlin bu 11-ci sualı kəsib götürək. Bu biraz düşündürücü sualdır 11-ci sual. Bu kimi suallarda ilk öncə gəlin necə eləyək? Bu kimi suallarda bir neçə dövr yazmaq olar. Məsəl üçün, dövr yazmaqdan əlavə düşünə bilərik ki, S-in qiyməti 0-dır və necə artır? S-in üzərinə i gəlir. Hansı qiymətdə? Cüt qiymətlərdə i-ni gəlir. Cüt qiymətlərdə i-ni gəlir. Bəs tək qiymətlərdə nə edir? I-ni çıxır, üzərinə 2 gəlir. I-ni çıxır, üzərinə 2 gəlir. İndi biz burada düşünsək ki, bax birinci dövrümüzdə məsəl üçün, birinci dövrümüz bizim nə olur? S-in qiyməti olur 0. 0 kiçikdirmi 40-dan? 0 kiçikdirmi 40-dan? Deyirik, hə. I-nin də qiyməti başlanğıc olaraq 1-dir. Baxın, i-nin də başlanğıc olaraq qiyməti 1-dir. 1-i 2-yə bölündə qalıq 0-dır. Yox, S halına gedir. S nəyə bərabər olur? S çıxılsın. 0 çıxılsın i, yəni 0-dan 1 çıxanda -1, üstə gəlinsin 2, bizə verir 1-i. 1 qiymətini aldı. I də bərabərli 2 qiymətini aldı. İkinci dövrə baxsaq, 1 kiçikdirmi 40-dan, S bərabər 2-ni indi 2-yə bölündə qalıq 0-dır. Bəli, S-in üstünə i-ni gəlir. S-in qiyməti oldu 3. Bir dəqiqə. S-in qiyməti oldu 3. S-in qiyməti oldu 3. I-nin qiyməti neçə oldu? I də oldu 3. İndi üçüncü dövrdə indi nə deyirik? 3 kiçikdirmi 40-dan? Deyirik, hə. S bərabərdir. I-nin qiyməti 3-dür. 3-ü 2-yə bölündə qalıq 0-dır. Yox, elsə gedir. S çıxılsın i, 3 çıxılsın 3, üstə gəlsin 2. S-in qiyməti yenidən 2 oldu. I bərabər oldu 4-ə. Dördüncü dövrə baxsaq, deyir ki, 2 kiçikdir 40-dan, S bərabər i-nin qiyməti də 4-dür fikir verirsə. Cüt olduğu üçün 2-nin üstünə 4 gəlir, 6 edir. S olur 6. Daha sonra i bərabər olur 5-ə. Bax, müəyyən bir qanuna uyğunluq görmək olur burada. 1, 3, 2, 6, bax bu qayda ilə artır. İndi gəlin bir-iki yer işlə yazaq. 5-ci dövrdə 6 kiçikdirmi 40-dan? Deyirik, hə, i-nin qiyməti 5 tək olduğu üçün bura gedir. Bunun üstünü təmizləyək. Bizi çaşdırmasın bu. 6 kiçikdirmi 40-dan? Hə. S bərabər nəyə? 6 çıxılsın 5, 1, üstə gəlinsin 2, eləyir 3. Yenidən S 3 oldu fikir versəz. I bərabər oldu 6-ya. 6-cı dövrdə 3 kiçikdirmi 40-dan? Deyirik, hə. S bərabər cüt qiymətli deyə S-in üstünə i-ni gəlir. Eləyir 9. Deməli, i bərabər neçə? 7. 7-ci dövrdə 9 kiçikdir 40-dan. Bax, fikir verin. 0, 3, 6, 9. Görürsünüz, S neçəni artır? 0, 3, 6, 9. Müəyyən bir qaydada artım var. 3 artım var. Deməli, 3 artırsa, 42-dən sonra 3 belə deyək, necə arta bilər? Bu 0-dan başlayıb 3 artırsa, 42-dən sonra 3-ə bölünən ilk ədəd nədir? 40-dan sonra daha doğrusu. 3-ə bölünən ilk ədəd nədir? 42. Belə tapa bilərik. Və yaxud da biz bunu belə də tapa bilərik. Ümumi S-lər. S-imiz necə dəyişir? 0 üstə gəlsin 3K böyük bərabərdir 40 olar. 3K böyük bərabərdir 40. K bərabərdir 14 yaza bilərik. 14-ü də 3-ə vuranda elə 42 nəticəsini almış olarıq. Bu biraz çətin və düşündürücü sual idi. Deməli biz neçənci suala gəldik çatdıq? 12-ci suala gəldik çatdıq və burada da bir funksiya görürük. A bərabərdir 3, B bərabərdir 5. Nəticə hesab.
Hesab adlı bir funksiyamız var və biz bura A-nın 3, B-nin 5 qiymətini əlavə edirik. 3, 5-i biz bura yazdığımız zaman, 3, 5-i yazdığımız zaman n bərabər x-in 2-yə vurulması, yəni 6-ya. X kiçikdir y-dən, 3 kiçikdir 5-dən deyirik true, bəli, deməli else halına getmirik. M bərabər m üstəgəl y. 6 üstəgəlsin 5, 11. Və m bərabərdir m-in kvadratı, yəni 121. Return m, yəni bizə m-in qiymətini, 121 qiymətini deyirik ver. D variantı doğru cavabımız olur. Mesela bu rahat sualdır nisbətən digərlərinə baxanda. İndi növbəti sual 13-cü sual. Deməli, Python dilində yenə nəticəni istəyir bizdən. S bərabərdir 10 deyir. A-ya bir siyahı verir. For in range Lena. Və n bərabərdir AI. Deməli, burada A-nın bütün indekslərinə müraciət edir. A0, A1, A2, A3-ə. 0, 1, 2, 3. Zaten bu Lena nə deməkdir? Yəni, bütün hamısına müraciət edir. Yəni, 0-dan 1, 2, 3-ə qədər qiymətlər. Yəni, 4, Lena 4-dür. Stop götürülmür bildiyimiz kimi. Və deyir ki, əgər n bərabərdir AI, hər dəfə şərt qoyur. N cütdürmü və 4-dən böyükdürmü? Bax, birinci 2-yə müraciət edir. 2 cütdürmü? Cütdür. 4-dən böyükdürmü? Yox. 2-ni 3-ə böləndə qalıq 2-dirmi? Bəli. S bərabər nəyə? S çıxılsın 1-ə, yəni 9-a. S-in iç qiyməti də 10 idi. S-in qiyməti 9. 5-i götürürük. 5 cütdürmü? Yox. Elifə keçirik. 5-i 3-ə böləndə qalıq 2-dirmi? Bəli. O zaman S-dən 1 də çıxırıq. S olur neçə? 8. 8 qiymətini götürəndə 8 cütdürmü? Bəli. 8 4-dən böyükdürmü? Bəli. S-in üzərinə 8-i 2-yə böləndə alınan tam hissə, yəni 4-ü gəlir edir 12. S-in qiyməti 12 oldu. Və sonuncu 11 qiymətində 11 cüt deyil, birbaşa elifə keçirik yoxlamağa. 11-i 3-ə böləndə qalıq 2-dirmi? Bəli. Deməli 12-dən də 1 çıxanda nəticəmiz 11 olur. Baxın, bu da sadə qəbul tipli bir sualımız idi. Daha sonra 14-cü sualımız. 14 sualı deyir ki, Python dilində yazılmış proqramın nəticəsi necə olacaq? S bərabər 0, i-nin qiymətləri 2, 3, 4 və 5 olacaq. Deməli, i-nin 2 qiymətini götürsək, burada deyir ki, if əgər i-ni 2-yə böləndə qalıq 0-dırsa, i-ni 2-yə böləndə qalıq 0 deyil. Bəs deyir ki, S 0-dan böyükdürmü? S 0-dan böyükdürmü? Bu, i-nin birinci qiyməti nə idi? 2. Əslində yox, bu doğrudur. Doğrudur. Bura baxın, bunu mən niyə keçdim ki? Deyirəm, 1-dir bu. i-ni 2-yə böləndə qalıq 0. 2-ni 2-yə böləndə qalıq 0-dırmı? Bəli. S nəyə bərabər? S üstəgəl i-yə. Yəni, S-in qiyməti olur 0 üstəgəlsin 2. Yəni, neçə? 2 özü. Print A, A-nı çap eləyir. Və bu end nə deməkdir? End bütün printlərin daxilində var burada, yalnızca sonda yoxdur. Yəni, növbəti print artıq bunun qarşısından yazsın. Gəlirik, S-i yoxlayırıq. S 2 böyükdürmü 5-dən? Deyirik, yox. Bu if-in elsi nədir? Bax, bura. Print C. C-ni çap edir buradan. Qayıdır dövrə, ikinci dövrə daxil olur və 3 qiymətini götürür. 3-ü 2-yə böləndə qalıq 0-dırmı? Yox. S-in qiyməti 2 olaraq qalmışdır. 2 5-dən böyükdürmü? Yox. Elsə gedir, yenə C-ni çap edir. Sonra 4 qiymətində 4 cütdürmü? Bəli, 4 cütdür. S-in üstünə i-ni gəlir. 2-nin üstünə 4-ü gəlir. S-in qiyməti oldu 6. Yenidən A-nı çap edir. A-nı çap edir. İndi 6 5-dən böyükdürmü? 6 5-dən böyükdürmü? Bəli. Nəyi çap edir? B-ni çap edir. B-ni çap edir. Təbii ki, bu if çalışdı deyə bu elsə keçmirik. Və sonuncu dövrdə 5 qiymətində 5 cüt deyil. 5 burada gəlir 6 5-dən böyükdürmü? Bəli, yenə B-ni çap edir burada. B-ni çap etdikdən sonra və dövrümüz bitdi artıq. Ən sonunda bir dənə print S-i çap edir. S-in də qiyməti nədir bəs? 6. A, C, C, A, B, B, 6. C variantı bəli bizdə doğru cavabdır. Daha sonra 15-ci sual. Python dilində yazılmış proqramın nəticəsini deyir. Tapın yenə də. Yaxınlaşdıraq biraz sualı. 2, 4, 2, 8 bir siyahımız var A-da. B informatikadır. A.append, A.count 2. Deyir, A-ları say. Bax, birinci bunu yerinə yetirməliyik.
A nöqtə count. İkilərin sayını istənədir. 1, 2 dənə. Deyir A nöqtə append. Sonuna bir dənə də 2 əlavə et. Yəni artıq A siyahımız belə olacaq. 2, 4, 2, 8, bir dənə də 2 əlavə edir. A nöqtə insert birinci indeksə A3'ü əlavə et. Baxın 0, 1, 2, 3. Birinci indeksə 8 əlavə et deyir. 8 əlavə et. Birinci indeksə 8 əlavə olunanda necə olacaq? 2, 8, bax artıq bura 8 əlavə olunur. 4, 2, 8, 2. 8 olduğu kimi öz yerində dayanır. Daha sonra deyir ki, x bərabərdir b nöqtə find a. B'nin içində ilk A'nın indeksini 0, 1, 2, 3, 4, 5, 6. 6'ya bərabərdir x. Deyir ki, A nöqtə append x. Bura append da sonuna əlavə edir. 6'ını da əlavə etsin. Sonra deyir ki, y bərabərdir A nöqtə count x. A nöqtə count x. A'nın içərisində 6'nın sayı neçə dənədir? Bir dənə. Y bərabərdir 1'ə. Z bərabərdir AX-ə. Z nəyə bərabərdir? X'in qiyməti neçədir? 6. A 6'ya. A6 0, 1, 2, 3, 4, 5, 6. Elə 6'nın özünə bərabər deməli Z-də. İndi Y və Z cəmini istəyir bizdən 6 və 1. 6 üstə gəlsin 1 bizə 7 nəticəsini vermiş olar. Bu da B variantında doğrudur. Sonra 16-cı sualda. Yenə burada bir A siyahısı var, bir B'də bir sətir var. A nöqtə insert, A nöqtə count 1. Yəni bu indeksə 6'nı əlavə elə. İndi A nöqtə count 1. 1, 2, 3. Deməli 3-cü indeksə 6'nı əlavə elə. İndi 3-cü indeksə 0, 1, 2, 3, 4 yazsaq bura. 3-cü indeksə biz 1, 3, 1. İndi 3-cü indeksə 6'nı əlavə etdik. 4 və 1 sürüşdü hansı tərəfə uşaqlar? Sağ tərəfə. Biz bunu dərsdə demişik sizə. Sürüşdü sağ tərəfə. A'nın yeni siyahısı belə dəyişdi. X bərabərdir B nöqtə find R. Deməli, B'nin içində R'in ilk indeksi 0, 1. 1'ə bərabərdir bu. 1. A nöqtə append X və deyir ki, bunun sonuna append bilirik ki, siyahının sonuna əlavə edir. Nəyə əlavə et? X'i, yəni 1'i bir dənə əlavə et bura. Bu da işləndi. A nöqtə insert, A nöqtə insert, AX, A1'ə, birinci indeksə, baxın birinci indeksə 2'ni əlavə et. Baxın 0, 1, 2, 3, 4, 5, 6'dır bizdə belə. Birinci indeksə 2'ni əlavə etsək, 1, 2, daha sonra bunu yazırıq. Sürüşür sağ tərəfə. 3, 1, 6, 4, 1, 1. Bunu yazdıq. Sonra deyir ki, y bərabər A nöqtə count A0. A0 bizdə nəyə bərabər? 1'ə. A'nın içində birlərin sayı 1, 2, 3, 4'ə. Y də bərabərdir 4'ə. İndi y 4-sə, 4'ün də üzərinə A mənfi 1'i gəl. A'nın mənfi birinci indeksi nədir? 1. 4'ün üzərinə 1 gələndə bizə nə verir? 5. Olur Y variantı. Baxın, görürsünüz, bir sualda uşaqlar. Bütün deyək ki, bildiklərimizi bu sətirlər və siyahılar haqqında bildiklərimizin bir 40%'ini təkrarlamış olduq. Davam edək. 17-ci sualdan. Deməli, yenə bir siyahı, yenə bir sətir. A nöqtə append, B nöqtə find T. 0, 1, 2. 2'ni deyir, bura əlavə et. Yəni sona əlavə et. Yəni 3, 0, 1, 3. Bura bir 2'ni əlavə edək. A nöqtə insert, A birinci indeksini götür. Bax 0-cı indeksə, bu o demək ki 0. 0-cı indeksə A'dakı 3'lərin sayını 2'ni əlavə et. Bax 0-cı indeksə 2'ni əlavə edəndə 2 belə gəlir düşür əvvələ. 2 gəlir düşür əvvələ. B nöqtə find H. H-dır bu, bir dəqiqə görüm, yoxsa N-dir. Üzərinə də N-dir. Deməli 0, 1, 2, 3, 4. Düzdürmü? 0, 1, 2, 3, 4, 5. Yox, 5. 5. Deməli bu nəyə bərabərdir? 5'ə. İndeksi 5'dir. A nöqtə insert 5-ci indeksə, baxın bura yazıram, 5-ci indeksə B nöqtə find H.
5-ci indeksə B-nin içindəki H-ın indeks nömrəsinin ilk H-ın. Deməli bu 3-dürmü? 0, 1, 2, 3. Deməli 5-ci indeksə 3 əlavə. İndi biz 0, 1, 2, 3, 4, 5. İndi 5-ci indeksə 3 əlavə edəndə bu belə olur. Baxın 2, 3, 0, 1, 3, 2, 3, 0, 1, 3. 5-ci indeksə indi 5 əlavə olundu. Bir dənə də 2 sürüşdü sağ tərəfə bu 2. Daha sonra y bərabərdir a nöqtə count a mənfi 1. A-nın mənfi 1-i, yəni 2-dən neçə dənədir burada? 1, 2 dənə. Y bərabərdir 2-yə. Bax, fikir verin, y bərabərdir 2-yə. Z bərabərdir AA2. AA2-dirsə 0, 1, 2. A2 nədir? 0. Yəni A0-a. A0-a bərabərdir deməkdir bu. Yəni bu neçədir? Bu da 2-dir. A0-da 2-dir burada. Görürsünüzmü? Deməli burada print YZ hasili 2 vur 2 bizə nəyi verir? 4'ü verir. A variantı. Görürsünüz? Özüm yazmışam deyə demirəm. Görürsünüz nə gözəl sualdır. 18-ci sual. Python dilində yazılmış proqramın nəticəsini tapın deyir. A bərabərdir 15, B bərabərdir 10. S-ə bir dənə boş bir sətir mənimsədir. Deyir A üstəgəl B 20-dən böyükdürmü? 10, 15 cəmi nə verir bizə? 35 20-dən böyükdürmü? Bəli. Deməli bunun elisi yoxdur deyə gəlirəm, daxil oluram içəri. Və burada görürəm ki, nədir? Deyir ki, A-nı 30-u 2-yə bölən zaman, 30-u 2-yə bölən zaman, bir dəqiqə. Aha, bir dəqiqə uşaqlar, qələm yenə də problem yaşadır. Bizim qələm problemimiz düzəlmədi. Yazdı. İndi 35 cütdürmü? Yox. 35 12-dən kiçikdirmi? Yox. O zaman deyir S bərabərdir C-yə. S bərabər olsun C-yə. Yaxşı olsun. If A B-dən böyükdürmü? Bu if 10 15-dən böyükdürmü? Bəli. S bərabərdir S üstəgəl D-yə. S üstəgəl C D olur. Daha sonra if B A-dan böyükdürmü? B A-dan böyük deyil. Elifə gəlirik. A 15-ə bərabərdir. Bəli. Deyir ki, burada da deyir ki, S bərabərdirmi BD-yə? Biz S'i BD-yə tapmışdıqmı burada? S'i BD-yə tapmışdıqmı burada? Unuttum ki, S'i-nə tapmışdıq. Uşaqlar, bir dəqiqə başdan baxaq. S'i-nə tapmışdıqsa unuttum. Deməli, burada 35, bax bir də yazıram. 35 böyükdür 20-dən, gərək yazardım. 35 cütdürmü? Yox. Elif B 12-dən kiçikdirmi? 10 12-dən kiçikdirmi? Hə. S bərabərdir B-yə. Bax burada yazıram S bərabərdir B-yə. Bu S işləmir. Deməli A B-dən böyükdürmü? 15 10-dan böyükdürmü? Deyirik bəli. S bərabərdir. S üstəgəl BD olur. Bəli, doğruymuş BD-yə. B A-dan böyükdürmü? Yox. Elif A 15-ə bərabərdirmi? Bəli. S BD-yə bərabərdirmi? Bəli. S bərabərdir F-ə. Bu S-də işləmir. S-i çap elə F. Deməli, burada S BD-dir. Biz bayaq yazmamışdıq. Biz deyəndə mən yazmamışdım. Daha sonra keçirik biz neçənci suala. Gəldik burada 19-cu suala. Yenə A-ya bir siyahı mənimsədilib. B bərabərdir boş bir siyahıdır. For in range Lena'ya qədər. Deyir, əgər AI, A1, A0, A1, A2 bunlar 5-ə bərabər olursa, sona B siyahısının sonuna nəyi mənimsət? Nəyi mənimsət? I-ni göndər daha doğrusu. Və deyir, Elif AI 15-dən böyüksə, print I bir də enter. Gəlin baxaq. İndi, baxın, A0-ı götürür. A0. A0 5-ə bərabərdir? Yox. A0 15-dən böyükdür? Yox. Gəldik. İkinci qiymət A1. A1 5-ə bərabərdirmi? Hə. B nöqtə append I. I-nin hansı qiymətində? 1 qiymətində, düzdürmü? Gəlin biz I-nin də qiymətlərini yazaq burada. I-nin də qiymətlərini bir saniyə. I-nin də qiymətlərini yazanda daha səliqəli olacaq. Deməli 1, 2, 3, 4, 5, 6, deməli 0. 1, 2, 3, 4 və 5 qiymətlərində. Deməli, A0 nədir? Baxın, bir də deyirəm, 10-dur.
10 5'e bərabərdirmi? Yox. A0 10 15'dən böyükdürmü? Yox. Gəlir sonra A1'i götürür. A1 5'e bərabərdirmi? Hə. B nöqtə append i. B'yə nəyə əlavə elə? i-ni 1'i. 1'i göndərdi bura. Print i-ni çap elə. 1'i çap elədi. Print i 1'i çap elədi. Daha sonra burada nə baş verir? Sonra 2 qiymətində A2 20 bərabərdirmi 5'ə? Deyirik yox. 20 15'dən böyükdürmü? Bir dəqiqə. Mən 5 qiymətində niyə 1'i çap elədim ki? Yox, səhv getdim. Uşaqlar, səhv getdim. Deyirəm, nəsə oxşamır bu. Səhv getdim burada. Yenidən baxım. 0, 1, aha. İndi, bax 0 qiymətini götürəndə. A0 5'ə bərabərdir, yox. Sonra A0 15'dən böyükdür, yox. Heç nəmir. 1 qiymətində. A1 5'ə bərabərdir, hə. B nöqtə append i. 1'i göndərdi bura. Daha sonra Elif'i mən niyə yazıram ki? Bayaq Elif yazmışam. 2. A2 5'ə bərabərdir, yox. A2 15'dən böyükdür, hə. Print i. i-ni çap elə, 2'ni çap elə. Daha sonra bax fikir verin bura. 3. A3 5'ə bərabərdir, hə. B'yə i-ni göndər, 3'ü göndərdik. Daha sonra 30 qiymətində. 4 qiymətindədir bu. 35'ə bərabərdir, yox. 30 15'dən böyükdürmü? Hə. 4'ü çap elə. Ent var deyə qarşısından çap eləyir. Və ən sonda 5. 5 5'ə bərabərdirmi? Nəyi göndər ora? i-ni göndər. i də bizdə nə olur? 0 5'i bura göndəririk. 241, bir dənə də b nöqtə count 5. 5'lərin sayını çap edir. 1. 241 çap olunur. Belə uşaqlar, səhvlərin olması normaldır. Bütün gün ərzində dərsdən çıxmışam, ona görə də biraz ağır gəlir. Python dilində yazılmış proqramın nəticəsi necə olacaq deyir burada. İnformatika Azərbaycan verib. Deyir ki, A.upper print elə A.upper replace A-ları O-larla əvəzlə. Replace verib. A-ları O-larla əvəzlə və A.upper bütün hamısını böyüt və orada böyüdəndən sonra A-ları O-larla əvəzlə. Sonra deyir ki, C bərabər B nöqtə capitalize. B capitalize. Yəni bu Azərbaycanı nə ilə yaz? Böyük baş hərfi böyüklə yaz, yəni birinci hərfi. Üstə gəl bir boşluq qoy və A-nı 0-dan 4'ə qədər. A-nı 0-dan 4'ə qədər. 0, 1, 2, 3, 4. 4 təbii ki götürülmür, info götürülür və bunları birləşdirir. Baxın, burada da A variantı olur. Yəni ki, bu sualı hər kəs doğru yazıb. Bu çətin bir sual deyildi o qədər də. Gəldi 21-ci suala. Bu kimi sualda yadınızdadırsa mən necə demişdim sizə. Baxın, bunu yazırsınız. Neçə dənə 1 var burada? 5 dənə 1 var. 1, 2, 3, 4, 5 dənə. İndeksləyirik 0, 1, 2, 3, 4. Bunu indeksləyirik belə. İndekslədikdən sonra bir dəfə də 0, 1, 2, 3, 4 belə indeksləyirik. Niyə? Çünki bu reverse olunanda hər dəfə biz bir-bir o tərəf bu tərəf bunu çevirməyə ehtiyacımız yox. Məsəl üçün biz birinci bura plus yazırıq. Niyə? Çünki başlayanda biz indeksləməyə 0 bu formada baxırıq. Bu qayda ilə baxırıq. Sonra reverse olanda aşağıdakı qayda ilə baxacağıq. Yəni belə yazsaq, indi baxaq. i-nin qiymətlərini yazıram. 1, 2, 3, 4. 1, 2, 3, 4. i-nin bir qiymətində. Deyir ki, B0 nəyə bərabər? i vurulsun 2-yə. i-nin qiyməti nədir? i-nin qiyməti 1-dir. Deməli, B0 2-dir. Baxın, B0 buradan götürürəm, 2 yazıram bura. Sonra reverse oldu mu? Bax, reverse-ə görə buranı plus edirəm ki, növbət dəfə mən bu cərgəni belə yoxlayaram. Bura minus olur. İndi 2 qiymətində B1 nəyə bərabərdir? Baxın, B1 bərabərdir. i vurulsun, 2 vurulsun ki, 4-ə. B1'i artıq buradan götürürəm. Baxın, 4. Bax, buradan götürürəm. Sonra yenə reverse oldu. Reverse oldusa, bura plus olur, bura minus olur. 3 qiymətində
B2 nəyə bərabərdir? 3 vursun ki 6-ya. B2 bax buradan götürürəmsə, bura 6 olur. 6 olur. Sonra yenə də reverse olur. Reverse olursa bura plus, bura minus olur. Və sonuncu 4 qiymətində B3 nəyə bərabər olur? 8-ə. B3 nədir? Plusumuz buradadır. Bax bura 8. Bir dəfə də reverse görür deyə bura plus, bura minus olur. Artıq bizim belə deyək ki, indeksləməmiz bu tərəfdən başlayır. Yəni bu olduğu qayda ilə qalır. Tərsinə baxmırıq buna. Və buradan nə düşür aşağı? 1 düşür aşağı. Bax bura dəyişmədi deyə bura 1 düşür aşağı. Yəni 2, 8, 6, 4 və 1. Bu qayda ilə. C variantı doğru cavabımız olmuş olur burada. Neçənci suala gəldi? 22-ci suala gəldi uşaqlar. Burada B-nin qiymətlərini gəlin yazaq. B hansı qiymətlər alır? 1-i, 2-ni, 3-ü, 4-ü, 5-i, 6-nı, 7-ni, 8-i, 9-u, 10-u, 11, 12, 13, 14 və 15 qiymətini alır. İndi biz burada fikir versək, B həm 2-yə, həm 3-ə bölünəndə A-nın üzərinə həmən o B-nin 2-yə, yəni B-nin kvadratını gəlir belə deyək. Həm 2-yə, həm 3-ə bölünən ədədlər burada həm eyni vaxtda həm 2-yə bölünsün, həm də 3-ə bölünsün. Bax fikir verin, eyni vaxtda həm 2-yə, həm 3-ə bölünən nə var? Deməli 6-ya bölünənlərdən gedir söhbət. 6-dır və 12-dir. 6 və 12-də. Deməli burada 36 gələcək üzərinə. Burada da 144. Və 2, 3, 5, 7. Bu qiymətlərdə 5-5 artır. Deməli 5, 2, 3, 5 və 7 qiymətində 5-5 artır. Deməli biz burada 144, 36 nə verir? 180 verir mi bizə? 4 dənə də bu 20. 200 buradan aldıq. 200 buradan aldıq. Qalan qiymətlərdə isə əgər ədəd cütdürsə özünü gəlir, təkdirsə 2 vahid. Məsələn, bax 1-də təkdir. 2 gəlir üzərinə. Baxın, qarşısına yazıram. 2, 3 gəlir, 4 cütdür. Cütdürsə baxın özünü gəlir. Üstə gəlir 4. Bax bura yazıram 4. 5-i gələ bilməli çünki 5 yuxarıda ödənib, 6, 7 ödənib, 8 cütdür. 8 cütdürsə deməli üzərinə özünü gəlir. Üstünə 8. 9 təkdir. Təkdirsə deməli 2 gəlir. 10 cütdür özünü gəlir. 10 cütdür özünü gəlir. 11 təkdir 2 gəlir. 13 təkdir 2 gəlir. 14 cütdür özünü gəlir. 15 də təkdir 2 gəlir. Gəlin burada cəmləyək. 2, 1 dənə, 1, 2, 3, 4, 5, 10 da buradan gəlir. 10 da buradan gəlir. 4, 8, 12, 22, 22, bu da 14, 22 və 14. Bizə nə verir bizdən? 22, 6, 36. 36 da burada. Nə verir ümumi olaraq? 246. Amma cavabımız 244 çıxıb. Bir dənə diqqətlə baxım görüm, harasa səhv eləmədim. Deməli 4-də 4 vahiddir. 4. Burada 8, 12. Burada 22, 22, 22. Bu da 14, 36. Bəlkə 2-ləri çox saymışam. 2-lərin biri burada. 1, 2, 3, 4 dənə. Hə, 4 dənə 2 olmalı. 8 olur. 244 dənə. Mən 5 dənə saymışam. 244. A variantı doğru cavab. Sonra davam edirik. 23-cü sual. Hamını ağlar qoyan sual. Baxın uşaqlar, heç bir problem yoxdur burada. K A-ya bərabərdir, yəni 1-ə bərabərdir. Və gedişat zamanı K heç bir yerdə dəyişməyib. Ən sonda i-nin üzərinə K gəlir. Bunların heç birinə ehtiyac yoxdur. I-nin son qiyməti nədir bizdə? 11. Düzdürmü? I-nin son qiyməti 11-dir. Və 11-in üzərinə K-nı, yəni 1-i gələndə bizə nə verir? 12-ni verir. Bu da belə. Bu qədər sadə. Görürsünüz necə də sadə bir sualdır, amma çox uşaq burada səhv eləmişdi. 24-cü sual. Alqoritm blok sxeminə əsasən n dəyişəninin çapa veriləcək qiymətinin
232 olması üçün n'in ilkin qiymətini müəyyən edin. Deməli, bax burada a-nın qiymətini bilirik və dövr nə zaman dayanırsa təyin edə bilərik. Deyirik ki, a' üstə gəlinsin. Baxın, buna əsasən 16k böyük bərabər 164-dən 16k böyük bərabərdir 164-dən 3 çıxanda 161-dən k bərabərdir 11-ə. Burada nə olmalıdır? 11 dənə bizim dövrümüz olmalıdır. Düzdürmü? İndi və ən sonda deyir ki, n' çıxılsın 8 vurulsun 11, 232 eləsin. N' bərabər 232 üstə gəlsin 88 olur. N' bərabər olur 320-yə. Baxın uşaqlar, sırf qəbul tipli bir sualdır və qəbula düşmüş bir sualdır. 24-cü sualımız. Bu sualda nəticəni istəyir bizdən. X 12-dir, Y 15-dir, Z 7-dir. Deməli, X nəyə bərabər? X Z cəminə 12 və 7 cəminə 19. Z nəyə bərabər? X 19 çıxılsın Z-ə. Z neçədir? 7. Deməli, Z burada 12-yə bərabər olur. Daha sonra X bərabər X 19 çıxılsın Z 12 bərabər 7 olur. Y Z-ə bərabərdir. Y bərabər 12-yə. Z də X-ə bərabərdir. Z də bərabər 7-yə. X-in ən sonda qiyməti 7, Y-in qiyməti 12, Z-in qiyməti 7. X, Y cəmi 7-dən böyükdürmü? Bəli, böyükdür. X-in qiyməti oldu. X üstəgəl 5, 7 üstəgəl 5, 12. İndi deyir ki, if X Z-ə bərabərdirmi? X Z-ə bərabərdirmi? Yox. X Z-ə bərabər deyil. E halına gəlirik. Y-in üstünə 10 gəl. 22 olsun Y. 22 12-dən böyükdürmü? Bəli, B-ni çap et. B-ni çap etdi. End. Sonraki çaplar bunun qarşısına yazılacaq. Bura işləmir. Təbii ki, bu if doğru olduğu üçün burada nəzərə alınmırdıq. İndi X, Y, Z-i deyir çap et. X-in qiyməti nədir? 12-dir. Y-in qiyməti 22 idi. Z-in də qiyməti ən sonda 7 qalmışdı. Nədir? Burada da B variantı doğru cavabımız olur. Gəldik neçənci suala? 26-cı suala. 26-cı sualda bizdən nə istəyir? A 0-dır, K da 0-dır. For in range mənfi 25-dən 15-ə qədər. Yəni mənfi 25 hansı qiymətlər aralığını götürür? 14 aralığını götürür. Və number bərabərdir. I çıxılsın 3, vurulsun I üstə gəlsin 5. Number nə qədər 0-dan böyükdür. A-nı və K-nı ikisini də istəyir. İndi number 0-dan böyük olması. Bunu intervallar üsulundan yazsaq, biz burada sıfırlanma hallarına baxsaq, nə zaman 0 olar? I-nin bir 3 qiymətində, bir də mənfi 5 qiymətində. Mənfi 5, bir də 3 qiymətində. Düzdürmü? İndi nə zaman? İndi buradan bir 0-ı versək, 0-da mənfi, müsbət götürərik. Düzdürmü? İndi burada number A plus 1, number 0-dan böyük olanda. 0-dan böyük halları budur. Mənfi 25-dən mənfi 6-ya qədər. Düzdürmü? Bir də 4-dən 14-ə qədər. Mənfi 25-dən 6-ya qədər 19. Deməli, neçə dənə ədəd var burada? 25-dən 6 çıxarıb, üstünə 1 gələrik. 19, 20 dənə burada. 14-dən 4 arasında da 11 dənə. Burada neçə dənə olur? 31 dənə müsbət olur. Baxın, 31 dənə buradadır. Yerdə qalanlarda isə, məsəl üçün, mənfi 5 sıfır aralığında 6 dənə, 1, 2, 3-də burada 9 dənə də mənfi hissədə olur. Burada yalnızca mənfini hesablamır. Həm mənfini, həm də sıfıra bərabər olanları hesablayır. Deməli, burada 9 dənə olur. A variantı doğru cavabdır. Gəldik 27-ci suala. 27-ci sualda nə deyir? Deyir ki, def gx funksiyası var bir dənə. Bizə for in. Buradan bir-bir, yəni burada müraciət var, siyahının elementlərini bir-bir götürəcək və s.append nə deyir? S siyahısını əlavə elə, c-nin in-in ona bölünməsinə alınan qalğın üzərinə, in-in ona bölünməsinə alınan tam hissəni gəl və c-yə göndər. Burada hər biri 2 rəqəmli ədəd olduğu üçün
Bunlar cəmlənir. Birinci nəyə göndərir? C-yə 6-nı göndərir. 2 və 4-ün cəmi 6. Sonra yenə 6-nı göndərir. Sonra 10-u, sonra yenə də 6-nı göndərir. İndi bizə C 6-nı göndərsə, C-yə 6-nı göndərsə, 6-nı 3-ə böləndə qalıq 6-nı 3-ə böləndə qalıq 0-dırmı? Bəli. X nəyə bərabərdir? X-in 3-ə bölünməsindən alınan tam hissə, yəni 2-yə. Return X 2-ni göndərir bura. 1, 5, yenə 6-da 2-ni göndərir bura. Sonra 10-da 10-u 3-ə böləndə qalıq 0-dırmı? Yox. S 12-yə vurur. 20 üstə gəlib 21-i göndərir. 21-i göndərir bura. Daha sonra 4-dən 2, 6-da yenə burada 2 göndərir bura. Bu S dəyişənin S siyahımız olur. S siyahımız. Bu S siyahımız olursa və burada minimum S istəyir. S-in içərisində minimum nədir? 2. 2-ni çap edir. C variantı doğru cavab. Bəziləriniz götürüb A variantını çoxlu yazmışdınız. Amma diqqət edin. A variantı olmaz. Çünki bizdə minimum S istəyir. Növbəti suala keçid edirik. 28-ci sual. İndi bu siyahıda mikrofon kənara düşmüşdü. Bu siyahıda A siyahısını yazırıq. 5, 2, 9, 4, 6. İndi baxın. İ'nin qiymətləri nədir? 1, 2, 3 və 4. Doğrudurmu? Deyir, əgər AI A1 kiçiksə A0-dan, yəni 0, 1, 2, 3, 4. A1 bundan kiçikdirsə və bu bundan kiçiksə və yaxud da bu hesablamanın yerinə yetir. El salında isə AI-dən i'ni çıx, mənimsət. K-nın da üzərinə həmən AI-ni gəl. Çox maraqlı bir sualdır. Yenə özümü tərifləmək olmasın. Davam edək. İndi burada nə deyir? AI, yəni A1, 1, 2, 3, 4. Bir qiyməti. A1 kiçikdirmi A0-dan? Bəli, 2, 5-dən kiçikdir. 2, 5-dən kiçikdir. O zaman deyir A1 bərabər nəyə? A1 vurulsun 2, 4. Baxın 4. Üstə gəlinsin A0. Əvvəlki qiymət. Oldu 9 artıq onun qiyməti. 2 qiymətində A2 kiçikdirmi A1-dən? A2 9. 9 9-dan kiçikdir? Yox. O zaman A2 bərabər nəyə? A2 çıxılsın i'yə. A2 isə 9. 9-dan 2 çıxanda neçə idi? 7. Buranın qiyməti oldu 7. İndi bunun üzərinə 7-nin də. İndi burada bir şey var. K-nın da üzərinə AI gəlirik deyə. AI birincdə 9 idi. Sonra 7-ni də gəlirik bunun üzərinə. İndi baxın. 4 kiçikdirmi 7-dən? Bəli. 4-ü vururuq 2-yə. 8. Üzərinə də bu 7-ni gəlirik 15. Burada 15-i gəlirik. Üstə gəlinsin. İndi 4 qiymətində A4 6 kiçikdirmi 15-dən? Yenə bəli. O zaman deyir ki A4 bərabərdir. 6 vurulsun 2. 12 üstə gəl. 15 neçə edir? 27. Burada 27-ni də gəlir üzərinə. 9, 7 deməli burada 42. Bu da 16. 58. B variantı doğru cavabımız olur. Biraz çaşdırıcı amma alqoritmik təfəkkürü gücləndirən bir sual oldu bu da. 29-cu suala gəldik, çatdıq. Burada bizim üçün nə deyir? Deyir ki, def FAN. Siyahı var. Siyahı bax fikir versək 4, 6, 5, 8. Gəlin bu siyahını götürək. Biraz səliqəli yerdə yazaq. Şurada bu rekursiyadır. Rekursiya sizə düşə bilməz əslində. Dimin kitabında veririk deyə mən belə bir sual yazdım sizə, amma rekursiya sizə normalda düşə bilməz. Bu çox çətin rekursiyadır. Məsəl üçün bu rekursiya gedər miqə düşər. Sertifikasiya üçün amma belə bir rekursiya düşər, amma miqə düşə bilər. Deməli burada nə edirik? Baxın. Nəticə F siyahı 3-dür, düzdürmü? Deməli siyahı budur. Nəticədə F-ə göndərir. Nəticə nəyə bərabər? F funksiyasında. F funksiyasında da F A 3 tapırıq da belə düşünək. A-nın yerinə siyahıda da bir-bir yazmıram hamısını. Yəni siyahı bu siyahıdan gedir söhbət. Bizə burada nə lazımdır? Ən sonda nəticə nəyə bərabər? F A3 nəyə bərabər? F A3. Baxın, n 3-ə bərabərdir. N 0-a bərabərdir. Yox. If A n neçədir? 3.
Biz A siyahısını da burada yazaq. A nəticədən qiymətləri götürür də. 4, 10, 5 və 8. İndi 0, 1, 2, 3. İndi üçüncü 8'dir. A3 nəyə bərabərdir? FA3 nəyə bərabərdir? Baxın. FA3 bərabərdir. AN bölünsün 2. A3 bölünsün 8 bölünsün 2 4. Üstə gəlsin FA2'yə. Çünki n-1'dir. İndi biz yenidən burada FA2'ni axtarmalıyıq. FA2 nəyə bərabərdir? Biz n0 olmadığına görə AN, A2 cüddürmü? Xeyr, cüdd deyil. Deməli el salına gəlir. AN bərabərdir. AN vurulsun 2. 10 çıxılsın FA1. Bəs FA1 nəyə bərabərdir? 1 yenə 0'a bərabər olmadığı üçün A1 cüddürmü? Bəli, 10 cüddür. 12'yə böl, 5 tam hissə. 5 üstə gəlsin yoxsa yox? Hə, üstə gəlsin, cüddə üstə gəlsindir. Üstə gəlsin FA0. İndi FA0 axtarırıq. Baxın, n0 olduğuna görə return A0. Deməli, A0'ın qiyməti 4'dür. Bunun qiyməti 4'dür. Deməli, FA0 4'sə gətirib burada yerinə yazıram. 5 üstə gəl 4, 9. FA2'nin qiyməti, deməli, tapmaq üçün FA1'in ondan bu 9'u çıxırıq FA1'in qiyməti. Burada qalır 1. Burada gətirib yerinə yazanda 5 olur. Deməli, bizim burada nəticəmiz nə olur? 5 olur. Rekursiyadan qayıdan nəticə. 30-cu sual. Bu tipli bir sual həm də biz Dimin kitabında görürük. Ona uyğun bir sual yazmağa çalışmışam burada. Baxın, deməli burada birinci sual, birinci daha doğrusu nə etməliyik? Birinci A mənfi 20'dir, B də 20'dir, M A'dır, R də F A'dır. Birinci F A'nı axtarmalıyıq. F A'nı tapanda F mənfi 20'ni axtarırım sanki, belə düşünün. F mənfi 20'ni. F mənfi 20. Çünki burada qiymət funksiyadan qayıdır. Return nə qaytarır bizə? 2 vurulsun, baxın fikir verin. 2 vurulsun, 20 vurulsun 20 yazıram. Onsuz da mənfini mənfiyə vuranda müsbət edir. Çıxılsın 49, vurulsun 20 vurulsun 20, çıxılsın 49, üstə gəlsin 5. Bərabərdir. Deməli 2 vurulsun. Burada nədir bu? 400 çıxılsın 49, 351'in kvadratı üstə gəlsin 5. Belə yazıb saxlaya bilərəm. 2 vurulsun 351'in kvadratı üstə gəl 5. Yəni R'in qiyməti budur. Baxın, bir sözlə bunun qarşısına yazaq. R'in qiymətinə qeyd edək. 2 vurulsun 351'in kvadratı üstə gəlsin 5. İndi deyir ki, for in range A'dan AB plus 1'ə qədər. A nədir? 20'dən, mənfi 20'dən, deməli, hara qədər? 20'yə qədər qiymətlər götürür. Baxın, indi biz deyirik ki, if, əgər, bu print T'ni burada, bu səhifəni düşüb bura, bu print T'yə burada ehtiyac yoxdur. Biz nəticəni istəyirik burada. Buraya səhifəni düşüb. İndi if, ft, T'nin qiymətləri mənfi 20'dən götürür. Kiçikdirsə R'dən, təbii ki, birinci qiymət bu elə özünü verəcək və bundan kiçik olmayacaq bu. Bu 100%'dır. Bax, indi fikir versək bura. Növbəti dəfə 2 vurulsun, 19 vur 19 çıxılsın 49, vurulsun 19 vur 19 çıxılsın 49, üstə gəlsin 5 olur. Düzdürmü? Çünki mənfi 20'dən sonra böyük ki nə gəlir? Mənfi 19 gəlir. İndi biz bunu həll eləsək, biz birinci nəyə baxmalıyıq? 19'un kvadratına baxmalıyıq. Bu 361 edir. İndi biz burada yaza bilərik ki, 2 vurulsun, 361'də 19 vur 19, 361 çıxılsın 49 nə verir bizə? 312. 2 vurulsun 312'nin kvadratı üstə gəlinsin 5 eləyir də bu yenidən, düzdürmü? İndi baxın burada sizcə bu ft R'dən kiçikdir. Yəni 2 vurulsun 312'nin kvadratı üstə gəl 5. R'dən kiçikdirmi? İndi biz bunu burada müqayisə edəndə fikir versək, bir dəqiqə uşaqlar, yenidən götürün bunu. Niyə belə elədim mən? Bir saniyə. Elə uşaqlar, burada yazıram bunu. Biraz yaxınlaşdırım. İndi bu birinci gedişi başa düşdünüz də siz. Məsələn, bayaqçının üzərində eyni şeydir onsuz da. Birinci gediş nə oldu bizdə? Məsələn, R'in qiyməti oldu 2 vurulsun
351'in kvadratı üstə gəlsin 5. Təbii ki, bax, burada növbəti dəfə B-nin hansı qiymət olacaq? -19. -19 təbii ki, bundan kiçikdir. Bu kiçikdir R-dən? Bəli, R gedir, FT-ni alır. R gedir, FT-ni alır. Yəni, FT-dən gələn qiyməti. M də T-ni alır. Yəni, belə düşünsək ki, hər dəfə bu azala-azala, bu ardıcıllıq işləyə-işləyə gedir. Bəs yaxşı, biz nə etməliyik? Bu müəyyən bir yerdən sonra tamamilə ən minimum qiymətini alacaq. Ən minimum qiymətini aldıqdan sonra isə artıq arta-arta getdiyi zaman isə heç vaxt bu if şərti doğru olmayacaq. Bax, bu nə deməkdir? Bax, bunun minimum qiymət alması üçün -7 verməliyəmmi? -7. -7 verəndə bunun nəticəsi 5 olur. Yəni, B-nin, T-nin daha doğrusu, T bərabər -7 olanda, məsəl üçün, deyək ki, -7-dən qabaq nə olub ən sonuncu? T bərabər olub -8-ə. -8 olanda 8-i 8-ə 64. 64-dən 49 çıxanda nə qalır bizim üçün? 15, düzdürmü? 15. 2 vurulsun 15-in kvadratı üstə gəlsin 5 ol, baxın dəfə. Və növbəti dəfə bu print T-ni buradan silək. M bərabər olub -8-ə. R də bərabər olub bax bu qiymətə, FT-yə. Növbəti dəfə T-nin qiyməti -7 olanda gəlir burada biz FT-dən gələn nəticə bizim üçün nə olur? FT-dən gələn nəticə bizim üçün olur 5. İndi 5 kiçikdirmi R-dən? R-in də qiyməti ən sonuncu nə idi? Baxın FT buradan gələn. Bəli, 5 bundan kiçikdir. O zaman M T-yə bərabər oldu -7-yə. R də FT-yə bərabər oldu 5-ə. 5-ə. İndi artıq biz bura -6 qiymətini yazanda, -6 yazsaq fikir verin. Bu -6, 6, 36, 13. 2 vurulsun 13'ün kvadratı üstə gəlsin 5. Artıq bu qiymətlər heç biri R-dən, yəni 5-dən kiçik olmayacaq. Bəzən bunu mən izah eləyəndə, keçən dəfə bir şagirdim mənə deyir ki, müəllim 7-nin özünü niyə götürmürsünüz? Bəs 7-nin özündə nəticə 5 olacaq. 5 kiçikdirmi 5-dən? Yox. Bu if şərti yenə doğru olmur. Artıq bu bunun qırılma nöqtəsi də belə deyək. Və bizə ən sonuncu M-in qiyməti nədir? -7. -7-nin də üstünə 20 gələndə 13 qiymətini almış oluruq. Və neçənci suala gəlirik? 31-ci suala gəlirik uşaqlar. Nəticə əvvəlcə 7, sonra 3 çap olunsun deyir. X-ə daxil edilə biləcək ən böyük qiymət tapın. Bu da çox maraqlı sualdır uşaqlar və qəbula belə bir sual bəzən soruşursunuz ki, mən düşərmi? Yox, qəbula düşməz. Yəni, abituriyent qəbuluna düşməz, MİQ-ə düşər məsəl üçün. MİQ müəllimlər izləyirsə, MİQ-ə belə bir sual düşə bilər və çox düşündürücü bir sual tipidir. Müəllimlər, əvvəlcə 7, sonra 3 çap olmalı. 7 çap olmalı. S-in 7 qiyməti P-nin 3 olması lazımdır. P-nin 3 olması üçün P-nin başlanğıcın 1 olduğunu görür və P, baxın, dövr boyu ədədin rəqəmlərinin hasilini tapır, S isə cəmini tapır. Söhbət hansı say sistemindən gedir? Dördlük say sistemindən gedir. Və mən burada düşünürəm ki, və burada bizim işimizi körləyən nədir? Ən sonunda S-in üzərinə N də gəlir. N. Bu neçə dənə dövr eləyib? Yaxşı, bax, maraqlısı odur. Neçə dənə dövr var burada? Bunu bilmirik. 3 çap olunması üçün düşünürəm ki, daha doğrusu 7 çap olunması üçün mən hansı rəqəmləri verə bilərəm bu cəmləməyə? 0-ı, 1-i, 2-ni və 3-ü verə bilərəm. Bunların hansının cəmindən mən bacarıb 7-ni almalıyam və düşünürəm ki, sonda N də üzərinə gələcək. Yəni, N də burada nəzərə alınmalı. Məsələn, deyirəm ki, ən böyük olması üçün 3, 3, 1 yazıram, düzdürmü? Ən sonda 3, 3, 1 yazanda bu özü 7 eləyir bunların cəmi. Amma mənə burada M plus 1 də arta gedəndə 10 eləyir axı cavab. 7 burada, 3 də burada. Cavab nəticə 10 eləyir. Yəni, ona görə bunu da nəzərə almalıyam ki, bu necə çalışsın. Baxın, ilk öncə onu nəzərə yetirirəm ki, nəticənin 3 çap olunması üçün, məsələn, mən P-ni 0 ala bilərəm buradan, düzdürmü? Ümumi bir rəqəmlərdən birini 0 götürsəm, buna minimum verməliyəm ki, N maksimumunu ala bilsin. N maksimum burada neçə ola bilir? 3. Deməli, bu 3 rəqəmli ədəddir. 3 rəqəmli ədədlər içərisində S-ə daxil edə biləcəyim, burada nəticədə 3 olur.
Deməli, bura elə bir ədəd yazmalıyam ki, rəqəmləri cəm mənə 4 versin. Ən böyük də neçədir? 3, 1, 0. Dörtlük sayı sistemində. Biz bunu da 3 vurulsun 4'ün kvadratı üstə gəlinsin 1 vurulsun 4 üstü 1. Bu da bizə nə verir? 52 qiymətini vermiş olur. B variantında doğru cavab. Baxın, gör, gedişat əslində çox belə sadədir. Amma düşünüb tapmaq onu biraz qəlizdir. Gedişat sadə, düşünməsi biraz qəliz suallardır. Neçə dənə sual yazmışam mən burada? Hələ burada da var. 33 dənə. 33 dənə sınaq olur. 30 dənə yazsaydım bəs idi. İndi burada. Deməli, baxın. Gəl indeksləyək bunu. 0, 1, 2, 3, 4 və 5. S0'dır, M1'dir. İ'nin qiymətləri 0, 1, 2, 3, 4 və 5. İndi deyir ki, baxın, sual belədir. Əgər A0, AN-dən, A1-dən, M1-dir, böyükdürsə, A0 neçədir? 12. AN neçədir? 67. Böyükdürmü? Yox. Else, AN bərabər, gəlin indi bunların qiymətlərini yazaq. 12, 67, mənfi 12, 9, 0, 45. Baxın, bunları yazdıq. İndi biz tapdıq ki, A0'ımız A1'dən böyük deyil. O zaman dedik ki, else AN bərabər nəyə? AN bərabərdir AI'yə. AN bərabərdir. Yəni AN A1 bərabərdir. A1 bərabərdir A0'a. Yəni neçəyə bərabərdir bu? 12'yə bərabərdir. 12'yə bərabər. Düzdürmü? AN bərabərdir, A1 bərabərdir, AI'yə, i'nin qiyməti 0 idi, bəli. Gəl i'nin bir qiymətini götürürük. A1 böyükdürmü AN-dən? A1 böyükdürmü? İndi A1 neçədir bizdə? A1 indi bizdə artıq dəyişdi, oldu 12. 12 böyükdürmü AN-dən? AN neçədir? Elə 12 özüdür. Deyir ki, yox. Ona görə biz yenidən gəlirik else halına. Burada nə baş verir? AN bərabərdir, yəni A1 bərabərdir 0, 1, 2, 3, 4, 5, 5 dənədir daha. A1 bərabərdir, n'in qiyməti 1'dir. A-i'yə, A1'ə. Elə özünə də A1 onsuz 12'də 12, 12'yə bərabərdir. Tutardı. Bu 67 qiyməti buradan gedib. Növbəti 2 qiymətində A2 neçədir? Mənfi 12. Böyükdürmü AN-dən? Böyükdürmü bu? A neçə? A2 böyükdürmü AN-dən? A1'dən? Yox, böyük deyil. Yenə də AN bərabərdir. A1 bərabərdir nəyə? Burada A1 bərabər olur. A1 bərabər olur. Məsələn, bunun da gedişatı xoşuma gəlmir. Uşaqlar saat 3 işləyib. Gecə saat 3 işləyib artıq. Bütün yorğunluqdur. Ona görə də ola bilər biraz diqqətim yayınır. Bu neçədir? Gəlin bunu bir də yazım uşaqlar. Gəlin bunu bir də yazım. Diqqətlə yazaq. Bizdən nəyi soruşur axırda? S soruşur. Aha. Qələmi biraz kiçildim. Qələmdə qalın yazıb. Aha. Burada 0, 1, 2, 3, 4 və 5-ci indeks 0, 1, 2, 3, 4 və 5. İndi burada birinci dövrdə yazıram. I bərabərdir 0 qiymətində. If əgər AI, A0 böyükdürsə A1-dən. İndi baxaq. A0 neçədir? 12. 12 böyükdürmü A1-dən? Yox, böyük deyil. O zaman else halına gedirik. Else halına nə baş verir? AN bərabərdir AI'yə. Yəni AN, A1 bərabərdir A0'a. Gəlin buradan qiymətləri 12, 67, mənfi 12, 9, 0, 45. İndi biz dedik ki A1 0, 1, 2, 3, 4 və 5. A1 nəyə bərabərdir? A0'a, yəni 12'yə bərabərdir. İkinci dövrdə i bərabərdir 1 qiymətində. Bu zaman deyir AI, A1 böyükdürmü AN-dən? AN nəyə bərabərdir? Yenə də n'in qiymət dəyişməyib, n'in qiyməti 1'dir. A1 böyükdürmü A1'dən?
12 12-dən böyük olmadığına görə AN bərabərdir. A1 bərabərdir A1-ə. Zaten bu A1 A1-ə bərabərdir. 12-dir. Bu heç. Üçüncü dövrdə I bərabər 2 qiymətində deyir ki, A2 böyükdürmü A1-dən yenə də. A2 neçədir? -12 böyükdürmü A1-dən? Yox. Yenə də AN bərabərdir. A1 bərabər neçəyə? A2-yə. A2-yə. A1 A2-yə bərabər. -12-yə bərabərdir burada. Gəldik. Dördüncü dövrə bayaq da belə yazmışdıq. I bərabər 3 qiymətində. Deyirik ki, A3 böyükdürmü A1-dən? A3 9 böyükdürmü? Bəli. S bərabər nəyə? S0 üstə gəlsin A3, yəni 9. Üstə gəlsin I, I-nin də qiymət 3-dür. Bərabərdir 12-yə. Və növbəti dövr, 5-ci dövrdə I bərabərdir 4 dövründə. Deyirik ki, A4 böyükdürmü A1-dən? A4 isə 0 böyükdürmü? Bəli. S nəyə bərabərdir? S üstə gəlinsin. 12 üstə gəlsin A4. A4 0-dır. A4 0-dır və üstünə 1 nə gəlir? I-ni də gəl. I-nin qiyməti 4-dür. Bu elədir 16. 16. Və 5-ci, 6-cı dövrdə I bərabərdir 5 qiymətində. İndi A5 böyükdürmü A1-dən? A5 böyükdür A1-dən. S nəyə bərabərdir? A5 çünki 45-dir. Bu da -12-dir. S üstə gəlsin. 16 üstə gəlsin. 45 üstə gəlsin. Bir dənə də I bərabərdir 66. Elə bayaq da düz yazırıqmış. Bayaq da düz yazırıqmış. Sadəcə gedişatı biraz çaşdırdım mən. Bu da belə. Bu da bizim 32-ci sualımız və növbəti sonuncu sual. Uşaqlar, sonuncu sualımızda 33-cü sual başlayaq. Nə deyir burada da? Yenə də nəticəni istəyir bizdən. Nəticəni tapaq. Gəl indeksləyək. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. Deməli, i-nin qiymətləri 0, 1, 2, 3, 4, 5, 6, 7 və 8. Düzdürmü? İndi fikir verin. Deyir ki, A0 böyükdürmü A9-dan? A9 6-dır. Baxın, A0 böyükdürmü? Yox. A1 böyükdürmü? Yox. Hamısı bu şərtdən asılıdır. Bu da böyük. A3-də 2 dəfə böyük olur. A3-də. 3-də. A3 böyükdürmü A9-dan? Hə. C bərabər olur 1-ə. Fikir verin. T də bərabərdir A3-ə. A3 neçədir? 7-yə. T bərabər. A3 bərabərdir A9-a. Yəni 6-ya. A9 bərabər T-yə. Yəni 7-yə. Bu buradan getdi 7 yazıldı. Növbət dəfə A4 böyükdürmü A9-dan? 3 böyükdürmü 7-dən? 9 böyükdürmü 7-dən? Baxın 9 böyükdür 7-dən 5 qiymətində yenə ödədi. 9 böyük olan kimi, C-nin qiyməti bir vahiddə artdı, oldu 2. T bərabərdir A5-ə, yəni 9-a. AI bərabərdir A9-a, A5 bərabərdir 7-yə. A9 da bərabər T-yə, yəni 9-a. Artıq bu 9-a bərabər olandan sonra burada 3 dənə ədəd qalır. 3-ü də tək rəqəmlidir. Heç biri 9-dan böyük olmayacağına görə dövr bitir. Və nə olur? Bizim qiymətimiz 2 olur. Yəni C-ni bizdən soruşur. C-nin nəticəsi 2 olur. Belə uşaqlar 1 saat 18 dəqiqəyə mən izah elədim sınağı sizin üçün. Təbii ki, bu vaxt uzun oldu əslində. Mən çox tez başlamışdım. Əslində başqa işlər görə bu sınağı sizin üçün izah edirəm. Hardasa saat 3-ə artıq 15 dəqiqə işləyir. Gecə saat 15 dəqiqə işləyir. Belə, inşallah ki, baxarsınız, axıra qədər faydalanarsınız. Sizin üçün də bir xeyri olmuş olar. Hələlik sağ olun.